Sevimli xanımı Nisa xanım. Qasım baba. Hoş gəlmisiniz. Səni qəlbimdə neçə min dəfə yarattım, yaşattım, aldandım içimdə gecə. Adını söyləyim, kimsələr duymasın deyə ud qurdum. Hissimin madinməz pıçıltını illərcə hayqırsam belə duymadım. Mənim olmadın, sən məni görmədin, sən bilə bilmədin, sevgindən dəlilər kimiyə. Saralmış gümanlar, uçulmuş arzular kervanını. Donan duyguların, susan mahnıların, yorulmaz feryadını. Kırılmış ümidler, saralmış gümanlar, uçulmuş arzular kervanını. Yolladım, belə duymadın. Sən mənim olmadın, sən məni görmədin, sən bilə bilmədin, sevgindən dəlilər kimiyə. İndi sənsizlikdən bezmiş kimiyəm, bilmirəm, bilmirəm. Nə üçün yaşayım, içimdə rəsmini gizlicə yaradım, kimsələr görməsin deyə oxşayım. Hissimin lal dinməz pıçıltısını illərcə hayqırsam belə duymadım. Sən mənim olmadın, sən məni görmədin, sən bilə bilmədin, sevgindən dəlilər kimiyə. Arzular kervanını, donan duyguların, susan mahnıların, yorulmaz feryadını. Kırılmış ümidler, saralmış gümanlar, uçulmuş arzular kervanını. Sən məni
görmedin, sen bile bilmedin sevgilden derler kimiye. Teşekkür Nisa Hanım. Çok sağ olun. Ne güzel ifa, növbəti güzel ifa. Bu mahnı benim hayatımın bir mənasıdır. Hərçənd də tez-tez oxumasam da bu mahnını, bilirsiniz ki, adam sevdiyini hər kəsdən gizlətir. Düzdür mü? Çox saxlayır beni. Hə, bax elə. Mən buradan Aygül Səmədzadəyə çox-çox dərin təşəkkürüm bildirəm bu gözəl mahnıya görə. Mahnı çox misilsizdir. Mən də nacizane oxudum, amma gec-gec oxuyuram. Yəqin ki, münasib bir günlərdə oxuyuram. İndi deyəcəksiniz ki, 3 nöqtə qoyaq, gedək əyləşək. Bəli, ay nə gözəl. Nisə xanımla söhbətimiz elə növbəti studiyamızda davam edəcək. Nisə xanım, əhvalınız necədir? Mən sizin yanınıza gəlim. Əhvalım yaxşıdır, mən sizi təbrik edirəm. Çox sağ olun. Əlbəttə ki, Milli Müstəqillik günümüzü mütləq mən təbrik eləməliyəm. Bütün xalqımıza, elimizə, obamıza əminamanlıq, aydınlıq istəyirəm bundan da sonra. Və mən eşitəndə ki, Zaur Nülün aparıcılıq etdiyi bir veriliş, orada nöqtə qoydum. Bilirsiniz də, bir dost var, hansı ki, o hər şeyi mənə anlatır, işığına qədər, operatorlara qədər. Mən buradan adın hallandırmağı sevmir, ona çox-çox sağ olar deyirəm. Gönülcan, mən sizi təbrik edirəm. Zaurcan, mən təbrik edirəm sizi. İnşallah axarıncı olsun, inşallah çox bundan da qəşəng olsun və söz verirəm ki, gələcəyəm. Nə gözəl, nə gözəl. Nə vaxt o deyir, o desəz ki, tükü yandırdım, isə halımın saçından bir tel yandırdım, gəlsin, mən buradayım. Can, nə xoş bizə. Bəli. Can, çox sağ ol. Böyük şərəf verdi, çünki içdən gəlir bu sözlər. Demək, vallah söyləyirəm bayaqları biz burada. Biraz fasilə oldu, söhbət elədik, deyirlər, Nisa xanım gələcəyimə, deyirəm ki, bəli. Deyir, nə xoş, nə qədər müddətdir ki, efirlərə dəvət edirlər. Nisa xanımın elə də vaxtı olmur, amma nə xoş bizə ki, bu gündə, bu bayram gündə və bizim ilk efirimizdə Nisa xanım qonağımız oldu, bizi xoş elədi tamaşaçıları, onu sevən tamaşaçıları, xalqı sevindirdi. Çox sağ olun, mən bir ekskluziv açıqlama edirəm sizə. Mən vaxtım da olur, yaxşı-yaxşı, ondan sonra verişlərə gedə bilərəm. Amma indi mənim yaşımın elə həddidir ki, bugün mən gərək heç nəyə gizlətməyim və seçirsiniz. Başqa gənc ifaçılar kimi oy bilirsiniz. Mən hər verilişə getmirəm. Mən hər çağırılan yerə getmirəm. Mənim adım sanım var. Yox, elə deyil. Mən həqiqətən sözün əsl mənasında zavur. Artıq mən seçim eləməliyəm. Mən gündə də efirlərdə görünə bilər, amma seçim mütləq lazımdır. Nisa xanım, siz nə istəyirəm? Siz deyəsiniz ki, sizin bu verilişiniz xeyirli olsun. Ondan sonra əminəm ki, biz uğur qazanayım. Yox, həqiqətən bu veriliş, mən də əminəm, inşallah çox uğur olacaq, yaxşı olacaq. Özü də bilmək olmaz, bəlkə xarici ölkələrdən bir müğənnilər filanlar gəldi və dedilər ki, biz elə alındı ki, biz səhər açdıq kanalı. Gördük ki, belə bir gözəl aparıcılara və həftənin 7 günü, 7 günü mən verilişə gedirəm. Bax, olacaq bu şeylər, valla. Mən inanıram, mən çox inanıram. Düzdür, bizim üçün xoş olar. İnanın ki, o xarici müğənnilərdən daha çox bizim üçün xoş olan elə sizin gəlməyinizdə. Təbii. Aynə gələyək. Sizi istəyirəm, yenə dəvət edəm bura. Bəli, çünki artıq Nisa xan verilişimizin son doğru yaxınlaşırıq və istəyirik ki, sonda elə sizin ifanızla bugünkü baran buraxışımızı bitirək. Biz öncəliklə sizə təşəkkür edirik. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, səhnəmizdəsiniz. Çox minnətdaram, sağ olun. Nə yaxşı ki, doğmamışsınız. Bəli, nə yaxşı ki, siz mənim evlatlarımsınız, nə yaxşı ki, mən sizi çox sevirəm, nə yaxşı ki, mən kapasitələmədim, gəldim. Buna bax, mikrofon getdi o tərəfə. Bu cür səmmiyyətdən irəli gəldi. Da gəlib oturub söhbət edirik. Bir də deyir, zor xəbən var, 6 saatdır bir söhbət edirik. Deyirəm, sizə doymaq olmur. Sizə doymaq olmur. Bilmirdin nə vaxt gəlib gedirdi. Nəyək, mən bir də təbrik edirəm sizi. Çox sağ olun. Bilirəm, inşallah bayramımız da mübarək olsun. Allah Teala cümləmizə elə hər gün belə xoş əhval ruhu ilə verilişlər nəsib etsin. Həftənin 7 günü kimi. Amin. Çox sağ olun, biz istəyirik tamaşaçılarla bəraq.
Sağollaşaq, sonra sizin ifanızla verilişimiz bu günlük bitir. Amma sabah yenə də biz səhər canlı-canlı sizin evlərinizə qonaq gələcək. Könül, mən və bizim qonaqlarımızdan bəhərəm. Odur ki, bu günlük biz sizinlə sağollaşırıq. Sabahdan etibarən canlı efirlərimizi izləməyi unutmayın. 7 gün biz evlərimizə qonaq gəlirik ki, gününüzü bizimlə başlayasınız. Gününüz uğurlu olsun. Pozitiv bu hava sizə bəxş etməyə vəd veririk. Bəli, bu günləri sözsüz ki, Nisə xanım başda olmaqla bütün qonaqlarımıza təşəkkürümüzü bildiririk. Burada bizlə çalışan komandaya təşəkkürümüzü bildiririk. Baş sponsorumuz Saloğlu'ya təşəkkürümüzü bildiririk. Təşəkkürümüzü bildiririk. Alfa Rais təbii qıda məhsullarına və dostlarımız olan Axçiçəyimə də xüsusi təşəkkürlər. Görüşmək ümidilə. Amma siz Nisə xanımın ifasını dinləyirsiniz. Buyurun. Danışırsa, ne? Ne derirsen, naz edirsen, her sözünü söz.